Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Aparıcı Zaur Nəbioğlu ötən gün vəfat edən müğənni Zeynəb Dostaliyevanın son görüntüsünün yayıb. Olay yazır ki, o Instagram hesabında sonuncu dəfə Adən Z'yə verilişinə müsahibə verən sənətçinin videosunu və fotosunu paylaşıb. Allah rəhmət eləsin, yeri cənnət olsun.